Deməli, gəlinimizi mağaradan gətirdik. İndi xına məclisi başlayacaq. Cəbrayılın adət və ənənəsi ilə qızların ətrafında biz gəlinimizin ovcuna xına qoyacağıq. İnşallah. Mən bilmirəm, sizdə necə keçir adət ənənədən, necədir xına mərasimi. Siz başlayın, mən də bilim. Kömək eləyim sizə. Hə, nənəmiz bilər. Sizdə o vaxt xınalar necə keçir? Bizdə adət belədir ki, qızın evinə, oğlan evindən xına gələr. Belə eləyək də, nənə, sizin özünüzün xına yaxdınız necə keçmişdi? Mənim özümü xına yaxdım, nə bilim, gətiriblər ər evindən, qoyublar əlimə. Ayağa da qoydular? Yox, ayağıma qoymadılar, əlimə qoydum. Sizdə adətdən ancaq ələ qoyurlar. Hə, o vaxtı qoyurlar, müəyyən bölgələrdə var ki, ələ ayağa qoyurlar. Əlimə xına qoydular, sarıdılar. Onun sonrasında da getdim ər evində də açdılar əlimi. O vaxta qədər əldə qaldı, ocudu. İndi buradan götürdülər, biz onda o belə deyildi adətimiz. Oğlan evindən götürürdülər, aparırlar. Qız evindən aparırlar oğlan evinə. Orada da xınanı açırdılar, vəssalam. Gülün ənənəmizin toyu olmadı, xınası xına elədilər sizə. Can nənə, can, can. Onu da bilmirəm, indi necə eləyəcəksinizsə kömək eləyin, köməkləşin. Eləyək, başlayaq. Xınamızı haqışda deyək, indi qızlar haqışda deyəcək, biz də sonra gəlmişik. Cəbrayılda əvvəldən var idi da haqışda, yoxsa sonradan cavanlı qızlar? Bilmələm, yəni biz ağlımız kəsəndən bilir ki, belə bir şey var. Yox, sonradan olub haqışda. Əvvəldən bilmələm. Kətdə olmayıb, sonradan, qaşınlıqdan sonra olub da. Hə, indi sonra oğlan tərəfi açıq, xınanı qızın əlinə qoyacaqlar. Xına xonçamız budur. Deyəm, haqışdanı xınadan sonra deyirsiniz, yoxsa xınadan qabaq? Hə, kim başlayır birinci? Hə, av almağa gəlmişik. Haqışda. Şal almağa gəlmişik. Haqışda. Biz oğlan adamıyıq. Haqışda. Qızımızı almağa gəlmişik. Haqışda. Al almaq belə olmur. Haqışda. Şal almaq belə olmur. Haqışda. Oğlan adamısınız siz? Haqışda. Qız almaq belə olmur. Haqışda. Gözəl, gözəl sarı kişmişəm. Haqışda. Mis qazanda bişmişəm. Haqışda. Allaha qurban olum. Haqışda. Belə yerə gəlim düşmüşəm. Haqışda. Gəlin köçmüsən özün. Hara köçmüsən? Bu qəsəbəyə. Yaxşı baxırlar. Qara toyuq hindədir. Haqışda. Yumurtası tindədir. Haqışda. Saranın əl dəsmalı. Haqışda. Namikin cibindədir. Haqışda. Namik kimdir? Kimdir? Adım bilmədim. Cavid. Namikin cibindədir. Oğlan adı yadımdan çıxdı. Hətə nəsə, nə kimsə onun cibindədir. Cavidin cibindədir, hə. Sonra kim? Laylay balam, alaylay. Haqışda. Şirin yuxu, haqışda. Gəlir bura deyim. Düşbərəni bükmüşəm. Haqışda. İsti suya tökmüşəm. Haqışda. Getdiyim bir ay deyil. Haqışda. Qaynanamı döymüşəm. Haqışda. Yaman yanıqlısınız ha. Yox, Allah eləməsin, çox istəyirəm qaynanələrimi. Yaxşı baxırlar. Qaynanələrim, hələ iki dənədir, yaxşıdırlar. Sağ ol. İki dənə deyəndə elə biləcəkdilər ki, iki dənə deyəndə bir dənə öz qaynanəmdir, bir dənə də elə bir şey yoldaşımı götürüb saxlayırlar, ona görə o qaynanəmdir. Hə, ona qaynanayla yola gedir. Ya, ikisini də çox istəyirəm, onlar da mən çox istəyirlər. Allah mehriban eləsin. Neyini xınamızı buraq, gəlinimizin ucuna. Nənə, ay gülün nənə, axırıncı dəfə əlinizə xına nə vaxt qoymuşsunuz? Qardaş oğlu zədə evlənəndə onu...